Arı cəsədindən hazırlanan məhlul ürək qan damar xəstəliyində damar tıxanlığı eyni zamanda təzyiq xəstəliyinin qarşısının alınmasında əvəz olunmaz vasitədir. Bunu 20 ildir arıçılıqla məşğul olan İlqar Əsanov belə deyir. Onun sözlərinə görə arı cəsədindən hazırlanan dərman insan səhhətinə əks təsir göstərmir. Məhlulun hazırlanma qaydası da çox sadədir. Xoş dad olsun deyə qaynadıldıqdan sonra hazırlanan maddəyə 4 qaşıq bal əlavə edilir. Daha sonra otaq şəraitində saxlanılmaq şərti ilə gün ərzində 2 dəfə ac qarına qəbul olunur. Arıçı bildirir ki, bu məhlul ildə 2 kurs qəbul edilərsə, 100-ə yaxın xəstəliyin müalicəsində şəfa vermiş olar. Mütəxəssis onu da bildirir ki, yaxşı olar ki, yayda ölmüş arıların cəsədindən istifadə olunsun, çünki qış arıları özündə ifrazat saxlayır. Bir sözlə, arının dirisindən faydalandığımız kimi ölüsündən də faydalanmaq mümkündür. Yetər ki, qaydalara düzgün əməl olunsun. İlqar, ürək qan damar sistemini möhkəmlədir, təzyiqi normallaşdırır, böyrəyin fəaliyyətini yaxşılaşdırır, bir çox revmatik ağrılarda köməkçi vasitə kimi istifadə olunur. Zob xəstəliyində çox böyük uğurlar göstərir. Mənim öz yaxın qohumlarımdan 180-220 arası təzyiqi olan olub. Mən ardıcıllıqla il ərzində 2 dəfə arı cəsədi, 2 dəfə mum güvəsi, 1 dəfə alma sirkəsi, 1 dəfə arı südü verməklə 2 ildən sonra o adamın təzyiqi oldu 110-120. Bax, tək arı ölüsünün özündən bir neçə adda məşğulam. Hər 2 ildən, 3 ildən bir təzədən heç nə bilmədiyimi özüm hiss eləyirəm. Hər 2-3 ildən bir yeni etap başlayır və görürsən ki, sonra geriyə baxanda mən arıdan heç bir şey bilmirmişəm indiyə kimi. Arı böyük elmdir. Arı çox böyük elmdir. Öyrənirik arı cəsədindən bir çox dərmanlar, köməkçi dərman vasitələri hazırlanır. Bugün biz o arı cəsədinin suda bir çox hallarda hazırlana bilir. Bu onun spirtdə hazırlanmış formasıdır. Bunun saxlama müddəti uzun müddətdir. Biz bugün arı cəsədinin suda hazırlanmasını izah eləyəcəyik tamaşaçılarımıza. Arı tamı xoş olsun deyə 4 xörək qaşığı bal əlavə olunur, qarışdırılır. İstifadəyə hazırdır. Spirtdə olan məhluluna daha çox üstünlük verdiyimiz ona görədir ki, spirtdə olan məhlulu 3 il saxlamaq olduğu halda suda hazırlanan arı cəsədi 14 gün saxlama müddəti. Gücürtü üzündə daha zəif olur. O da yığılmış məhsuldur. Təmiz məhsul sayılır. Hə, təmiz məhsuldur. Suda hazırlanır, göz damcısı da eləmək olur suda hazırlanır. Əvvəla arı cəsədi yaxşı formada qurudulmalıdır. Biz 2 xörək qaşığı arı cəsədi götürürük. Arı cəsədinin üstünə 2 xörək qaşığı arı cəsədinə 1 litr su tökülür. Vamodda 2 saat odun üstündə qalmalıdır. Düzdür, biraz litrdən az olur, azalma gedir. 2 saat odda qalandan sonra biz bunu süzürük. Propolisin spirtdə hazırlanmışından 4 çay qaşığı əlavə edirik hazır məhsula. 4 çay qaşığı propolisin spirtdə məhlulunu əlavə edirik.